Siz xəbərlərə 100% təbii Doğmaçay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hoş gördük hər birinizi, dəyərli YouTube izləyicilərim. Son günlər sərhəddə Erməni təxribatları haqqında həyəcanlı xəbərlər gəlir. Tovuz və Ağdam istiqamətlərində mövqelərimiz atəşə tutulur. Nə baş verir? Yeni bir hərbi qarşıdurmanın astanasındayıqmı? təxribatlar, sərhəddə atışmalar onun nəticəsidir ki, Ermənistan hələ də Azərbaycanla sülhün iləhinə qəti seçim eləyib. Təbii ki, növbədən kənar parlament seçkilərinin nəticələri bu xüsusda müəyyən müsbət mesajların olduğunu göstərir. Ancaq illuziyalara qapılmağa da dəyməz. Söhbət Ermənistandakı seçicilərin yalnız 25%-inin iradəsindən gedir. Özdə bir çox seçici səsi köhnə hakimiyyətin və Qarabağ klanının nümayəndəsi Robert Köçəryanın əleyhinə verilib, nəinki Nikol Paşinyanın lehinə. Köçəryan ictimai rəydəki böyük anti-reytinqi ilə Paşinyan üçün ən əlverişli rəqib idi. Odur ki, unutmayaq, Ermənistanın mövcud hakimiyyəti tərəfindən Azərbaycana qarşı ərazi iddialarından rəsmi şəkildə imtina barədə heç bir açıqlama olmayıb. Erməni tərəfi nə sərhədlərin demarkasiyası və delimntasiyası ilə bağlı komissiyanın yaradılmasına, nə də böyük sülh müqaviləsi ilə bağlı danışıqlara razı olub. Həmçinin ölkəmizə qarşı ərazi iddialarını əks ettirən qanunvericilik aktları və qərarları ləğv edilməyib. Yenə faktlar sadalamaq olar, lakin qeyd olunanlar da vəziyyəti birmənalı qiymətləndirmək üçün yetərli idi. Azərbaycan hər zaman Ermənistanın hərbi təxribatına cavab verməyə hazır olmalıdır. Əslində Azərbaycan prezidenti bu barədə Erməni tərəfinə dəfələrlə xəbərdarlıq eləyib. Özü də təkcə sözdə yox, müharibədən sonra ölkəmizin müdafiəsinə ayrılan büdcənin həcmi daha da artırılıb. Silahlı qüvələrin tərkibi də artırılıb. İkinci Qarabağ müharibəsinin nəticələri nəzərə alınaraq ordumuzun yenidən qurulması prosesi davam edir. Azad edilmiş ərazilərdə və sərhəd boyu geniş miqyasda kommunikasiyaların, yeni hərbi bazaların və sərhəd zəstavalarının inşası aparılır. Bu belə söyləməyə əsas verir ki, ölkə rəhbərliyi baş verən prosesləri olduqca real qiymətləndirir və adekvat addımlar atır. Bəzi ekspertlər 3-cü Qarabağ müharibəsini istisna etmirlər. Əvvəla yaxın gələcəkdə Ermənistanın nə hərbi texniki, nə iqtisadi, nə də demografik planda Azərbaycanı təzədən hərbi təhlil etməyə imkan verəcək potensial formalaşdırmaq imkanı olmayacaq. Ancaq əvvəlcillərin təcrübəsindən bilir ki, Ermənlərə uşaqlıqdan ailədə, məktəbdə aşılanan türkofobiya, Azərbaycan torpaqlarına ərazi iddiaları ideyaları və guya dünya geosiyasətində Ermənlərin xüsusi önəmi barədə açıq-aşkar şişirdilmiş qeyri-real fikirlər onları daim səfeh aventurlara sövq edir. Bəzən həm də üçüncü tərəfin təhriki ilə Ona görə biz qonşu ölkədə gedən prosesləri çox diqqətlə izləməli və vaxtında adekvat, önləyici addımlar atmalıyıq ki, atışmaların təzədən başladığı sərhədyanı bölgələrdə yaşayan din sakinlərimizi, dövlət sərhədlərimizi qorumağa hazır olaq. Bildiyiniz kimi, Ermənistan-Azərbaycan münaqişəsinin mövcud olduğu bütün illərində Erməni tərəfi informasiya diplomatik məkanda Qarabağın dağlıq hissəsi ətrafında işğal edilmiş 7 rayonu nəzərdə tutaraq təhlükəsizlik zolağı anlaşmasından məqsəd yönlü şəkildə istifadə eliyib. Əlbəttə bu anlaşışın mütəmadi xatırladılması riyakər xarakter daşıyırdı və ictimaiyyətin diqqətini yayındırmaq və Azərbaycan ərazilərinin işğalı faktına haqq qazandırmaq niyyəti güdürdü. Ağrı Azərbaycan Ermənistanla hərazi iddialar ilə sürmürdü. Onun torpaqlarını ələ keçirməyə çalışmırdı. O Ermənistan idi ki, ərazilərimizə ələ keçirmiş, sonra da onun bir hissəsini təhlükəsizlik zolağı elan etmişdi. Bax, biz də bu gün Ermənistanla sərhəd boyu təhlükəsizlik zolağı yaratmaq barədə ciddi şəkildə düşünməliyik. Bu məsələni görməzdikdən gəlməmək üçün olduqca çox səbəb və arqumentlər yığılıb. Birincisi, beynəlxalq səviyyədə qəbul edilmiş gerçək budur ki, Ermənistan uzun müddət yar torpaqları işğalında saxlayıb və BMT Təhlükəsiz Şurasının tələblərinə baxmayaraq onları azad eləməkdən imtina eləyib. İkincisi, Azərbaycanə qarşı ərazi iddiaları Ermənistanın konstitusiyasında, qanunvericilik hüquqlarında, hökumət qərarlarında əksini tapıb və heç kim onları belə görünür ki, ləğv etməyə hazırlaşmır. Üçüncüsü, Ermənistan bu günədək Azərbaycanın sərhədlərini və ərazi bütövlüyünü tanımaqdan imtina eləyir. Nəhayət, dördüncüsü, Ermənistan sərhəd bölgələrimizə atəş açmağa davam edir və yuxarıda qeyd elədiyim kimi, bu ölkədə revanşist ideyalar hələ də kifayət qədər güclüdür və ölkəni yeni aventyuralara sövq edə bilərlər. Odur ki, fikrimcə, yerli Ermənistanda prosesləri qorxulu ssenari üzrə inkişaf elyərsə və sərhədlərimiz üçün, sərhədiyanı bölgələrimizin sakinləri üçün real təhlükə yaranarsa, Azərbaycan təhlükəsizlik sülaloğu tətbiq etməyə hazır olmalıdır. Nəzərə almaq lazımdır ki, Azərbaycana hərbi hücumlar təkcə Qarabağda deyil, həm də bütün sərhədimiz boyu baş verib və verir. Nümunə kimi 2020-ci ilin iyulunda tovuza edilən hücumları göstərmək olar. Həmçinin Qazağın 7 kəndinin, Naxçıvan Muxtar Respublikasının Kərki kəndinin hələ də işğal altında olmasını nəzərə alsaq, təhlükəsiz zolağı sadəcə qaçılmazdır və bu zolaq Ermənistan-Azərbaycan sərhədinin bütün uzunluğunu və Ermənistan dərniliyində təxminən 30 kilometr ərazinə əhatə etməlidir. Yalnız bu yolla biz sərhədlərimizi və sərhədyanı bölgələrimizin sakinlərini Ermənistanın taktiki artilleriya sistemləri tərəfindən atəşə tutulmasından qoruya bilərik. Mənim təxminlərimə görə təhlükəsizlik zolağının hüdudları Qazaq hissəsindəki alaverdi yaşayış məntəqələri xətti boyunca bütünlüklən Qərbi Zəngəzur əhəmiyyət eləməli. Sizə Strateji və Beynəlxalq Araşdırmalar Mərkəzinin direktoru Eldar Namazovun fikirlərini çatdırdım. Dəyərli izləyicilər, Amerika Birləşmiş Ştatları, Rusiya və Fransa səfirləri Şuşaya getməkdən imtina eləyib. Azərbaycan hökumətinin dəvəti ilə iyulun 9-da və 10-da Füzuliyə, oradan da Şuşaya səfər edən xarici ölkə səfirlərinin arasında Amerika, Rusiya və Fransa səfirləri olmayıb. Virtualaz.org saytının əldə etdiyi məlumata görə, həmin ölkələrin səfirləri Azərbaycan hökumətinin dəvətini qəbul eləsələr də, Şuşaya getməkdən imtina ediblər. Azərbaycan prezidentinin köməkçisi, diplomatları səfərdə müşayiət edilən Hikmət Hacıyev jurnalistərə bildirmişdi ki, bu səfər şəxsən prezident İlham Əliyevin tapşırığı ilə təşkil olunub və diplomatik korpusun nümayəndələri artıq 7-ci dəfədir ki, Füzuli, Zəngilan, Qubadlı, Laçın və Ağdama səfər eləyirlər. Maraqlı və qəlibətdir ki, indiki halda Məs-Mins qrupunun həmsədri olan ölkələrin Bakıdakı səfərləri uzlaşdırılmış mövqey nümayiş etdiriblər. Və onların bu cür qeyri-diplomatik demarşının səbəbləri haqqında düşünmək, təxminlər yürütmək lazım gəlir. Belə görünür ki, həmsədrlər hələ də ölü vəziyyətdə olan Minsk qrupu formatında danışıqların bərbad olmasına ümid eləyirlər və Yeravanla körpüləri yandırmaq istəmirlər. Hərçənd aydın deyil ki, əhalisi lab münaqişənin əvvəlindən Azərbaycanlılardan ibarət olmuş Şuşanın Qara Qabada yaşayan Ermənilərə nə daxilidir? İstər belə, istər elə bu demarş Azərbaycanın həmin ölkələrlə gələcək münasibətlərinə təsirsiz öt düşməyəcək. Ən azından Fransanı istisna olmaqla Azərbaycan Amerika və Rusiyadan strateji tərəfdaşlıq münasibətləri qurmuşdu və belə mövqe ictimaiyyətin nəzərində həmin ölkələrlə gələcək münasibətlərin inkişafına ciddi ziyan vurmuş olacaq. Onların hərəkəti təkcə Azərbaycan hökumətinə deyil, bütün ölkə ictimaiyyətinə qarşı təhqirdir. Vaşinqtonun Erməni pərəst mövqeyi ilə ilk dəfə deyil ki, qarşılaşırıq. Bəs Azərbaycana dost hesab edilən Rusiyanın hərəkətini necə izah eləyək? Axı bu ölkə Qarabağ məsələsinin ədalətli həllinin qarantı kimi çıxış elyərdi. Son 10 il ərzində ilk dəfədir ki, Rusiya diplomatı Amerika diplomatı ilə bu cür həmrəylik nümayiş etdirir. Görəsən səfir bu təlimatı Kremldən alıb Səfərlərin bu demarşı xeyli suallar doğurur. Axı səfərin məqsədi dünya iqtisaimiyyətinə Azərbaycan mədəniyyətinin erməni vandalları tərəfindən necə dağıdıldığını çatdırmaqa yönəlmişdi. İlham Əliyev öz çıxışlarında dəfələrlə deyib ki, Minsk qrupunun müharibənin nəticələrinin aradan qaldırılmasında xalqlar arasında sülhün əldə olunmasında dəstəyinə ümid eləyir. Lakin belə görünür ki, həmsədr ölkələri müharibənin nəticələrinin aradan qaldırılması barədə yox, davam etməkdə olan Azərbaycan-Ermənistan qarşıdurmasının dərinləşdirilməsi yolunu seçiblər. Millət vəkili Vahid Əhmədovsa moderatora açıqlamasında ölkə gündəmini zəbt eləmiş bir məsələ ətrafında naradlığını dilə gətirməklə yanaşı, hamını ümummilli səfərbərliyə səsliyib. Son günlər intensivləşən narkotika xəbərləri və problemin miqyasının nəzərəçarpacaq dərəcədə genişlənməsi barədə Daxili İşlər Nazirliyinin ard-arda ictimaiyyətə səsənlənməsi məsələnin ciddiliyi və hətta deyərdim ki, vahiməliliyini ortaya qoyur. Amma görsənən odur ki, vəziyyət sürətlən pisləşməyə doğru dəyişməkdədir və ona görə də elə bil bu bəlayə qarşı mübarizə aparılmasının zəruriliyi ortdadır. Gəlin razılaşaq ki, narkotiklərin hüquq mühafizə orqanları tək başına mübarizə apara bilməz və bu bəlanın dəf edilməsi üçün 7-dən 70-ə bütün ölkə səfərbər olunmasa, düşünürəm ki, vəziyyət hər gün daha da pisləşəcək. Çünki artıq görünən mənzərə budur ki, vəziyyət nəzarətdən çıxmaq üzrədir və bu bəlanın ticarəti elə şəbəkələnib ki, onu dağıtmaq üçün fövqəladə mübarizə metodları tətbiq edilməlidir. Eyni zamanda mən burada Azərbaycan dövlətinin 44 günlük savaşdakı parlaq qələbəsini həzm eləyə bilməyən xarici qüvvələrin qonşu ölkələrin üzərindən Azərbaycana qarşı narkotika müharibəsi elan etməsi tendensiyasını da müşahidə eləyirəm. Heç kimə sirr deyil ki, Azərbaycana əsasən İran və Əfqanıstan üzərindən küllü miqdarda narkotik vasitə daxil olur. Və son vaxtlar Əfqanıstanda vəziyyətin tamamilə nəzarətdən çıxması, Talibanın hakimiyyətə keçirməsi, İranə qarşı çəkilən sanksiyalar fonunda narkoticarətinin sıçrayışı qarşıda bizə heç də xoş olmayan sürprizlər vəd edir. Ona görə də hesab edirəm ki, ümumiyyətlə ətrafımızdakı narkodəhlizlərin tamamilə bloklanması və Azərbaycanın narkotik vasitə axınının tamamilə dayandırılması üçün qeyri-rəsmi də olsa fövqəladə vəziyyət elan olunmalı və hamılıqla bu bələyə qarşı savaşa qoşulmalıyıq. Biz millət və dövlət olaraq bu cür bəlağın öhdəsindən gəlməyi bacardığımızı 44 günlük vətən müharibəsi ilə isbatladıq. İndi növbəti 44 günlük savaş Ermənistan min qat təhlükəli narkobəlayə qarşı birlik olma zamanıdır. Mən bütün millətimizi mübarizəyə səsləyirəm. Statun sonu. Xəbərləri 100% təbii, doğma çay, Azərçay təqdim etdi.